AFTV komandası olaraq sizlərə AFPAQ yaşayış kompleksində aparılan tikinti işlərlə bağlı mütəmadi məlumatlar veririk. Bu dəfə də sizlərə 19, 28 və 29 sayı küçələrdə görülən işlər barədə ən son məlumatları diqqətinizə çatdıracaq. Hansı küçədə nə işlər görülüb, iş icraçısından məlumat alacaq. Tikintilərlə bağlı ən son məlumatları sizin diqqətinizə çatdıracaq. Hazırda yanımda iş icraçısı Hacı Ceyranovdur. Hacı, xoş gördük, salamlayırıq sizi. Və biz bir müddət öncə də sizinlə görüşmüşdük və son gedişatı siz bizimlə bölüşmüşdünüz. Və həmin müddətdən indiyə qədər nə yeniliklər var, onu bizim diqqətimizə və tamaşaçıların diqqətini çatdıraydınız. İlk öncə başlayaq 19 saylı küçədən. 19 saylı küçədə A və B bloklarında 12-ci mərtəbədə, C blokunda 14-cü mərtəbə, D blokunda 13-cü mərtəbə, Y, F bloklarında 10-cu mərtəbədə işlərimiz davam edir. 28 saylı küçədə, 1-ci binada 14-cü mərtəbə, 2-ci binada 12-ci mərtəbə, 3-cü binada bugün 6-cı mərtəbə betonlanır, 4-cü binada 8-ci mərtəbədə, 5-ci binada da 8-ci mərtəbə, 6-cı binada 10-cu mərtəbə, 7-ci binada 15-ci mərtəbədə, 8-ci binada bizim beton işlərimiz qutarıb, əlavə işlərimiz gedir. 29 saylı küçə, 1-ci binada 8, 2-ci binada 7, 3-cü binanı bünövrə çalasını qazmağa başlamışıq. 7 saylı binada 3-cü mərtəbə, 8 saylı binada 8-ci mərtəbədə işlərimiz davam edir. Hər hansı bir mal material sarıdan, texnika və işçi sarıdan problem yaşanılmır? Yox, lazım olduğu qədər material verilir, təmin olunur. Kadrlardan göründüyü kimi və iş icraçısında verdiyi məlumatlara əsasən deyə bilərik ki, aparılan tikinti işləri sürətlə davam edir. Biz də öz növəmizdə mütəmadi olaraq görülən işlər barədə sizləri xəbərdar edəcəyik.